Ortak kalmak ne çok pisti. Çok pisti. Seni yaxşı başa düşürəm. Tək qalmaq doğrudan da dəhşətdir. Mən bunu yaxşı bilirəm. Mənim cinayətim ancaq ölümüm. Yox, hətta ölümüm belə yuva bilməz. Mənim artıq 2 gün qalır. Ya ölmək, ya da hər şey gedib. Sərdar mənimlə tanışmaq. Və sən hansı yolu seçirsən? Həqiqəti Sərdara danışmaq. Aferin. Maladəs. Sənin deyirsən, yaddaşınla problemin var, hə? Mənim hər şey yanındadır. Yadına salın. Həmin gecə növbədə biz ikimiz idik. Mən dərmandan acı getdim. Xəstəxanada sən tək qaldın. Və sənin səhlənkarlığının ucbatından uşaqlar uğurlandı. Sevil. Sən göz yaşı tökün. Yalvardım bu cinayətdən qutarmaq üçün məndən kömək istədim. İstədim, istəmədim. Əslində, mən təlimata görə doğum evində baş vermiş cinayətə görə, uşaq olduğuna görə dərhal polisə xəbər verməli idim. Amma mənə sənə yazdığım gəldi. Dedim, atası təzə rəhmətə gedib. Yetim qızdır. Tutub salacaqlar türməyə, bədbəxt olacaq. Unutma ki, sənə görə mən özümü də zibilə saldım. Qeydiyyat kitabında doğuş normal keçdi. Uşaqlar özlərini yaxşı hiss edirlər. Yazsını cırın, yadındadır. Doğuş çox pis keçdi. Uşaqlar travma ilə doğulduqları üçün onları xilas eləmək mümkün deyil, yazdırdım. Və bunu öz imzam ilə təsdiq elədim həmin cinayəti. Sonra da Sərdara dedim ki, hamilə vaxtı zəif və əsəb sarsıntısı keçirdiyi üçün doğum çox pis keçdi. Uşaqlar travma ilə doğdular, onları xilas eləmək mümkün olmadı. İndi də sən gedib Sərdara hər şeyi danışmaq istəyirsən, bütün həqiqəti danışmaq istəyirsən, amma fikirləşmirsən ki, 2 gün öncə səni bu cinayətdən
Bu da sana elediğim yaxşı olan cevabı. Senden fərqli olarak mən cinayetimi asanlıqla yuya bilmeyeceğim. İrmi imdi telaş içinde yaşayıram. Her gün korku içinde. Her gün. Korkuram ki. Zerife kaydedilir. Git Seyül. Git.